İla bölgələrdə səyyar qəbullar keçirilir. Salyanın yolüstü imişlinin isə Nəzərli kəndində keçirilən növbəti belə görüşlərdə də sakinlərin təklif və müraciətləri dinlənilib, qarşıda duran vəzifələr müəyyənləşdirilib. Yolüstü Yeni Ulxanlı və Düzənli kəndlərini əhatə edən 3800-ə yaxın əhalinin yaşadığı Yolüstü ərazi icra nümayəndəliyində keçirilən səyyar qəbulda rayon icra hüquq mühafizə orqanları və xidmət təşkilatlarının rəhbərləri iştirak ediblər. Sakinləri açıq dialoqa dəvət edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov aparılan abadlıq quruculuq işləri, infrastruktur layihələri barədə məlumat verib. Bildirib ki, Yolüstü ərazi icra nümayəndəliyi də bu baxımdan istisna təşkil etməyib. Yolüstü kəndi mavi yanacaqla təmin olunub, hər üç kənddə yeni məktəb binası tikilib. Yolüstü və Yeni Uluxanlı kəndlərində tibb məntəqələri istifadəyə verilib. Ötən il Prezident İlham Əliyevin də açılışında iştirak etdiyi 23 kilometrlik Yolüstü Kürsəngi magistralından Yolüstü və Yeni Uluxanlı kəndlərinin sakinləri də yararlanır. Əhalinin təmiz içməli su ilə təmin edilməsi üçün modul tipli su təmizləyici qurğu istifadəyə verilib. Sakinlər istismara yararsız elektrik dirəkləri və naqillərin dəyişdirilməsi, Səlyan Şirman yolunun təmir edilməsi, Düzənlik və Yeni Uluxanlı kəndlərinə təbii qazın verilməsi, 150 yerli uşaq bağçasının inşası, su kanallarının təmizlənməsi ilə bağlı məsələ qaldırıblar. Ümumilikdə qaldırılan 10 məsələnin bir qismi həll olunub, qalan təkliflər nəzarətə götürülüb. Nəzərəli, Çaxırlı və Xubiyarlı kəndlərini əhatə edən Nəzərəli İnzibati dairəsinin 6630 sakini var. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Çaxırlı kəndində 220 şagird yerli yeni məktəb binası inşa edilib. İki kənddə modul tipli su təmizləyici qurğu quraşdırılıb, yollar abadlaşdırılıb. Bundan əlavə əkin sahələrinin suvarılması